Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Salamlayıram sizləri gözəl bir gündə. Abşeron rayon Masazır qəsəbəsində gözəl bir şəxsi tikili sizə təqdim edəcəm. 7 sot yarım torpaq sahəsində tikilmiş 4 otaqlı, 1 mərtəbəli həyət evi. Yəni evimizin bu xarici görünüşüdür. Zəhmət olmasa baxın. Əla bir yerdə yerləşir. Mərkəzi yoldan təqribi 300-400 metr məsafədədir. 569 nömrəli avtobus evin tam qarşısından keçir. Evin xarici görkəmini gördünüz. Bura isə bağ sahəsidir. Evimizin qarşısında belə bir bağ sahəsi var. Hətta gördüyünüz kimi müxtəlif növ toyuq, hündüşka falan, yəni burada saxlayırlar. Əsl kənd həyatı yaşayırlar. Baxın, belə bir geniş bağ sahəsi var. Bağ sahəsinə keçid burdandır. Evimizin zirzəmisi də var, dəyərli izləyicilər. Yəni zirzəmidə rahat gəzmək olur, baş dəymir zirzəmiyə. İndi isə keçək evin digər tərəfinə. Baxın, burada evimizin bu tərəfində də yəni geniş yer var. Yəni tam ətraf açıqdır da. Tam açıqlıqdır. İndi isə keçək evimizin içəri hissəsində təqdim edək. 4 otaqlı, 7 sot yarım torpaq sahəsində. Əla bir tikili, şəxsi bir tikilidir. Yerdən də kürsülüdür gördüyümüz kimi. Daxil olarkən belə bir foye. Foyedən sağda yerləşir sanitar qovşaqlar ayrı-ayrılıqda. Baxın, burada hamam otağıdır. Burada isə sanitar qovşaqdır. İndi isə keçəcəyik evin içərisinə. Evin içərisindən daha yaxından tanış olacaq. Evimizə daxil olduq. Daxil olan kimi belə bir böyük qonaq otağıdır. Qonaq otağından isə otaqlara keçiddir. Baxın, gözəl bir təmiri var. Onu da qeyd edim ki, dəyərli izləyicilər, gördüyünüz əşyaların 90% evdə qalacaq. Yəni, stul, divan, hamısı evdə qalacaq. Müəyyən növ şəxsi əşyalar, 1-2 elektronik əşyalar götürüləcək evdə. Bura mətbəxtdir. Evimizdə istilik sistemi kombidir. Kombi, radiator falan, hər şey yanı yerində. Qoşulub, hazır vəziyyətdə, tam yaşayışlı bir evdir. Burada isə yerləşir yataq otaqlarımız. Baxın, bu bizim birinci yataq otağı. Dəyərli izləyicilərimiz, sizin də ev, satışda evləriniz, mülkləriniz varsa, bizə müraciət edə bilərsiniz. Burada isə yerləşir ikinci yataq otağı. Gördüyünüz pakovkada olan bütün əşyalar götürüləcək. İşlək vəziyyətdə olan əşyaların 90% qalacaq. Burada isə yerləşir kiçik bir otağımız, yəni uşaq otağı. Dəyərli izləyicilərimiz, indi isə bir daha sizə xatırlatma verirəm. Abşeron rayon Masazır qəsəbəsində, əsas yoldan təqribi 300-400 metrlik məsafədə, 7 sot yarım torpaq sahəsində inşa olunmuş 4 otaqlı şəxsi tikili həyət evi. Qiyməti aşağıda qeyd edəcəm, diqqəti izləyin. Diqqətinizə görə minnətdaram, növbəti çəkilişlərdə görüşərik.